Fransanın Agrovox portalında Azərbaycan və Ermənistan üçün sülh adlı məqalə dərc olunub. Məqalədə bildirilir ki, Ermənistanla Azərbaycan arasında hərbi əməliyyatların dayandırılmasına dair razılaşma 10 noyabrda əldə edilib. Müharibədən sonra atəşkəs davamlı görünür. Ermənistan sərhəddini 1 santimetr belə keçməyən Azərbaycan bütün hərbi əməliyyatları öz ərazisində həyata keçirərək 7 rayon eləcə də Azərbaycan mədəniyyətinin beşi olan Şuşa şəhəri də daxil olmaqla 30 ilə yaxın idi ermənilərin işğalı altında olan ərazilərini azad etdi. Bu rayonlardan üçü Ağdam, Kəlbəcər və Laçın razlaşmaya əsasən ermənilər tərəfindən geri qaytarıldı. Alen Rumestanın müəllif olduğu məqalədə deyilir ki, BMT Təhlükəsizlik Şurasının qətnamələri dövlətlərin ərazi bütövlüyü Sərhədlərin toxunulmazlığı və sülhün təminatçısı olan beynəlxalq hüquqa əsasən Ermənistanın işğal etdiyi ərazilərdən dərhal çıxmasını tələb edirdi. Belə bir vəziyyətdə Fransanın əsil müharibə qızışdırıcısı kampaniyasını aparması vəziyyəti pisləşdirə bilər. Bu müharibə qızışdırıcıları münaqişənin yenidən başlayacağına ümid edirlərmi? Halbuki münaqişə hər iki tərəfdən çox sayda qurbanlara səbəb olub. Hətta Fransa da bəziləri bu qızışdırıcı kampaniyada din amillərindən də istifadə edib. İslama qarşı kəskin fikirlər səsləndiriblər. Halbuki Ermənistan və Azərbaycan arasında baş verənlərin dini qarşıdurma ilə heç bir əlaqəsi yoxdur. Müəllif Fransa Senatının Dırnaqarası Dağlıq Qarabağ Respublikasının tanınması ilə bağlı qətnaməsinə də toxunaraq dünyada ilk dəfə olaraq belə bir addımın atıldığını, 30 ildə heç bir dövlətin bu Dırnaqarası Respublikanı tanımadığını diqqətə çatdırır.